Salam verik. Salam verik. Nar var nar, Güleysan arı, Melesan arı. Gel ay müştəri, narı al sen onu tez ya. Gör içinden ama kanını artırır, keyfini artırır. Kurtardı gelin, bir xeyir verin. Tek çıkıp gedin, çok sağ ol deyim. Heh necədir, Melesan arı. Göy çaynarıdır, əla qəlb kimi. Heh necədir? Necədir? Cüti bir mat ucuz əbi. Cüti bir mat? Bəli. Cüti bir matın narı. Narın di baktı belə ki, ne oldu bu? Ay əmi, gəbr əmi. Melesan arı. Cüti bir mat ucuz verim sən. Əladır. Gel ay müştəri, nar var nar. Sağlam ol dayı, sağlam ol. Nardan meyrimi çeki, nar dövri, müəccümdür, glikozadır, baldır bal, mədiyə düşdü mü, mən ölüm, promoy keçir qana. Nar nədir ə? Bir kasa qan, özdə pervi qrupa mən ölüm. Bəh, ürək məlhəmi, can yanası, davlenin atasını yandırır, mən ölüm. Hələ bunun qabığı ki qurudu, sağ onu hələng dəstə döy. Sonra dəmlə çayı vır bədənə, gör nə görərsən. Mən ölüm, ömür billa səndə xəstəlik olmaz, doktor özü mənə deyib, əla, cüti bir mua. Dardın ə?